Nərə balığı, planetimizin qədim sakinlərindən biri. Yaşının uzaq-uzaq əsrlərdən başlanmasına baxmayaraq, o indi də alimlərin diqqət mərkəzindədir. Xəzər, mavi suları öz ilıq ləpələri ilə bərabər sərvətini də insanlara bəxş edir. Onun dərinliyində qara qızılın, neftin tükənməz xəzinəsi yatır. Balıqçı gəmiləri gecə də, gündüz də keşik çəkir. Amma ovlarına bir diqqətlə baxın. Xırdaca siyənək. Bəlkə balıqçılar təcrübəsizdir, bacarıqsızdır. Xeyr, hər biri öz işinin ustasıdır. Bəs niyə torlarında heç nərə balığı görünmür? Onun sakit küçələrinin birində nərə balıqlarını tədqiq edən elmi mərkəz fəaliyyət göstərir. Dünyada yeganə mərkəz. Onun laboratoriyalarında qaya balığının, ağ balığın, uzun burun və nərə balığının həyat tərzinin bioloji əsasları dərin tədqiq edilir. Bu balıqların hər biri süfrələrin bəzəyidir. Nahaq yerə, xalq arasında nərəyə qızıl balıq demirlər ki. Bugün Xəzər hövzəsinə daxil olan çayların sahillərində qeyri-adi sənaye müəssisələri ucalır. Nərə balıqları yetişdirən zavodlar, Respublikamızın cənubunda Kür çayı sahilindəki yamyaşıl vahədə belə bir qocaman zavod yerləşir. Bura Azərbaycan alimlərinin eksperimental bazasıdır. Məhz bu müəssisədə nərə balıqlarının süni yolla artırılması, böyüdülməsi metodikası təcrübədə yoxlanılıb həyata keçirilir. Balıq körpələri hovuzlarda həyata göz açır. Onların böyüməsi, inkişafı müntəzəm izlənilir. Bacarıqlı aşbazlar körpələrə dadlı, sağlam yem hazırlayırlar. Vitaminlərini bol edirlər, tərkibində lazımı qədər zülali maddələrin olmasına fikir verirlər. Sübut olunub ki, süni şəkildə böyüdülən kürlərin inkişafı təbii vəziyyətdəkindən qat-qat sürətlə gedir.